İşğaldan azad olunan ərazilərə böyük qayıdış davam edir. Bugün Bakıdan yola düşən 81 nəfərdən ibarət 21 ailə artıq Laçına çatıb. Onlara evlərinin açarları təqdim olunub. Sakinlər Laçın şəhərində vaxtilə yaşadıqları işğala son qoyulduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Laçın şəhərində 346 ailə, yəni 1326 nəfərin daimi məskunlaşması təmin olunub. Bu günləri çox xoşbəxtəm ki, ailəmizlə, oğlum, qızımdır, yoldaşımdır, hamımız bir yerdə gəlmişik. Hamını təbrik edirəm, də Qarabağlıların hamısını təbrik edirəm.